38 adam gəlib qardaş. 38 adamdan 34-ü əvəzi tanımır. 34-dən qalan 4 nəfər Elçinin Elçindən nə başqa deyim, heç kəsə Elçinə dilim tanımır. də gəlmir nəsə deyəm, o yaraşmır da bizə. Elçindən başqa heç kim əvəzi görməyib, əvəzi tanımır. Sürücü deyir ki, getdim apardım Nəsim polisinin yanında Elçinə pulu verdim. Da bilmirəm Elçinə əvəzə verdi, vermədi. Mehriban xanım deyir ki, əvəz biz Elçinə verdik, Elçin əvəzə verdi, vermədi bilmirəm. O mühafizəçi deyir ki, mən eşitdim ki, Elçinə pul verdilər. Biri deyir ki, 100 dənə 200'lük vermişəm. Biri deyir ki, 2 dənə 100'lük. Bu, əgər mən bax burada deyirəm, özlər tam məsuliyyətimlə deyirəm, əvəzin qardaşı kimi deyirəm, bu hakim hakim olsa, bu məhkəmə məhkəmə olsa, bu məhkəməyə sifariş olmasa, bu cinayət işində Əvəzgilə, Elnurla Əvəzə bəraət verilməlidir. Öz də onların içəridə qaldığı müddətdə təzminat ödənilməlidir. Əgər hakim hakim olsa, indi gülürlər orada, bizi biraz rahatladırlar. İndi görək nə olacaq, nəticəsini biləcəyik. Gülməyin axırını biz Amma görmüşük. biz görmüşük, Olsun. Ramel Allah verdi evə, gülürdü, gülürdü, deyirdi, gedirdi evdə. Hamımız Sevinir birbirimizə deyirdik ki, Allah, hakim gülür, yəqin nəsə yaxşı olacaq. İndi Gülürsə deməli pis olur da, hazırlayın bunlar, var mən indi də. deyirəm qardaş, bax mən bunu bütün bu boyda media işçisi, bu boyda canlı yayım gedir. Mən buradan deyirəm, əgər hakim hakim olsa, məhkəmə məhkəmə olsa, bu cinayət işində, baxırsan gülməyin tutur, ha kişi, gülməyin tutur. Mən Salmana 5000 manat borc vermişəm. Salman bana dedi ki, ma 5000 manat borc ver, ben bunu sağ qaytaracağım. Ha kişi, bunun bu işe ne dəxli var? O birisi Elnur'un meselesinde, Elnur'un işlerinde deyirəm. Yani Elnur Şükürov'la, Əvəz Zeynallı'nın bir günahı, tək günahı odur ki, Əvəz Xural TV'de Azerbaycan halkına, Azerbaycan zamanına kömək eləyirdi. Mir Şahin Ağayev dedi ki, internet televizyonu o kadar popülerleşir ki, millet bize müraciət eləmir. Bak, bunların derdi, karın ağrısı budur kardeş. Budur. İnternet televizyonları susturdular. Əvəzin timsalında, Əziz'in timsalında, yeri gelmişken Əziz Oruzova'da azadlık arzu edirəm. Onun, Rüfət o Rüfət onun Rüfət Rüfət Bey'e de. Onlar azadlık onların hakkıdır. Əziz o kadar etikalı, o kadar mədəni, o kadar səviyyəli, profesyonel, peşəkar bir Saxta oğlandı ki, bu ittihamlarla. saxta ittihamlarla bunları tutup içeri doldurmakla ben de vallahi Olsun bilmiyorum. canım. Şimdi söhbət başka mövzuya getdi. Yani ben demek istedim ki, bu proses, bu cinayet işi tam qondarmadır. Heç dövlət ittihamçısı çok yerde, çok məqamlarda heç dövlət ittihamını müdafiə edə bilmir. Yani o Dövlət kadar açık ittihamını söz o kadar pis vəziyyətə qalır ki, belki de ürəyində 10 defa müstəntiqə söylür ki, sen beni niye bu vəziyyətə qoyursan? O kadar açıqdır Oradan ki, bak biz bu sıravi cemaat, sıravi adamlar otururuz, bakırız, məhkəmənin gedişine bakırız. Burada cinayetten əsas söhbət yoktu. Eğer 20 bin alınıbsa, 20 bin qaytarılıbsa, ümumiyyətlə cinayetten söhbət gedə bilməz. Bunu bu başı batmış bu Elçin alıb, sonra da görüb ki, vəziyyət xarabdır, qaytarıb verib özlərinə.